Ümumili lider Heydər Əliyevin adın olmasının 96 iqlimi ilə əlaq edər Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, ailə üzvləri, dövlət və hükumət nümayəndələri təxtə xiyabına gələrək Ulundarın məzarını ziyaret ediblər. Yaşarı dünyasından sonra xalqın yaddaşında qalmaq hər kəsə nəsib olur. Xalq yalnız sevdiklərini yadda saxlayır və yaşar. Heydər Əliyev misilsiz xidmətlərinə görə hər zaman vətəni xalqı üçün əziz olaraq qalacaq. Çünki bu böyük insan öz əməlləri ilə hələ sağlığında ikən tarixin yaddaşında əbədiləşmiş bu Azərbaycanlıdır. İstedadlı insanlar böyük şəxsiyyətlər üçün zaman və məkan məhdudiyyəti yoxdur. Onlar heç bir zaman və məkana sığmırlar. Bu, əsrlərin sınağından çıxan və öz təsdiqini tapan bir fikirdir. Zaman onu da sübut edir ki, dünyanın tarixi böyük şəxsiyyətlərin tərcümeyi halıdır. Heydər Əliyevin tərcümeyi halı isə Azərbaycan tarixidir. Çünki onun hakimiyyətdə olduğu illərdə Azərbaycana bəxş etdiklərini tarix boyunca heç bir hakimiyyət sahibi etməyir. O, Azərbaycan sənnaməsində təkrar olunmaz rəhbər, qüdrətli dövlət başçısı, fədakar insandır. Çünki o, Azərbaycanı dünyaya tanıdır, dünyanı Azərbaycana gətirir. O, Azərbaycanı qorumaq üçün yaşayır, Azərbaycanı yaşatmaq üçün qurub gələcək. Heydər Əliyevin parlaq duhası onu Azərbaycan xalqının ümumili liderini, üstəlik, dünya siyasətinin mühəndlərinə birini çevirir. Odur ki, Azərbaycan xalqı bu böyük övladı ilə haqlı olaraq mənim həyat amalım yalnız bütün varlığım qədər sevdiyim Azərbaycan xalqına, dövlətçiliyimizə, ölkəmizin iqtisadi, siyasi, mədəni inkişafına xidmət edir. İstər Sovet dönəmində, istərsə də müstəqillik illərində qüdrətli vəzifəsi, böyük liderlik və uzaq dövlətçiliyi ilə Azərbaycanı dünya məmləkətləri sırasında layiq yerə çıxdı. O, keçmiş SSR-nin ən nüfuzlu siyasətçilərindən biridir. Bu səbəbdən də Azərbaycan sənin üçün kiçikdir, sən ittifaqı lazımsan deyə onu Moskvaya dəvət etdi. Amma burada o həm də onu göz götürməyən Məkkəli Qarbaçovların xəyanətini başlayırdı. Vətən nədir? Bu qayıdış isə daha möhtəşəm oldu. Ümidlə, inamla yolunu gözləyən xalqının arzusu ilə ikinci dəfə Azərbaycan adlanan böyük və müqəddəs meydana gəldi. Milyonları öz ətrafında, bir bayraq altında birləşdirə bildi. Sözünün qüdrəti ilə inandırdı hər kəsi. Əməlləri ilə sözünü gerçəyə çevirdi. Azərbaycan dövlət quruculuğu prosesini sürətlə keçdi. Çünki Ulu Öndər Heydər Əliyevin yaratdığı təməl prinsiplər düzgün yerinə yetirilmişdi. Dahi siyasətçinin xidmətləri sayəsində dövlətçilik, Azərbaycançılıq, dünyəvilik, müasirlik kimi ideyalar cəmiyyətin dünya görüşü sisteminin ayrılmaz hissəsinə çevirdi. Müasir Azərbaycanın mövcudluğunu və inkişafının ideya əsasını təşkil etdi. Heydər Əliyev öz fəaliyyəti ilə Azərbaycanda demokratik cəmiyyətə iki çift mexanizmi yaratdı. O, müstəqil və demokratik cəmiyyət formalaşdırmaq kimi tarixi misiyanın öhdəsindən uğur ötürdü. Ulu Öndər güclü dövlət, səmərəli iqtisadiyyat və azad insan amillərini əsaslanan konsepsiyasında müstəqil Azərbaycanın tarixində qızıl səhifələr yazdı. Heydər Əliyevin qoruculuq sənmanəsi Azərbaycanlıların həyatına bir dəfəlik daxil oldu. Onu Azərbaycana rəhbərliyi ilə milli intibah dövrü kimi ədədləşdi. Meydana silahsız gələn bu insan qüdrətli Azərbaycan ordusu yaratdı. Cəbhədə atəşkəsə nail oldu. İqtisadiyyatı dirçəltdi. Ölkəmizdə böyük neft erasının əsasını qoydu. Azərbaycanın müasir tarixində misilsiz işlərə imza atdı. Heydər Əliyev dövrü Azərbaycan tarixinin, mədəniyyətinin, elminin, təhsilinin qızıl dövrünə çevrildi. Türk dünyasının bu böyük oğlu güclü dövlətçilik məktəbi də yaratdı. Heydər Əliyev ən mürəkkəb ziddiyyəti tarixi proseslərin gərdişindən bacarıqla baş çıxaran, ən çətin vəziyyətlərdə belə təmkinini itirməyən və dünyadakı geosiyasi dəyişiklikləri realistcəsini qiymətləndirib mənsub olduğu xalqın, ölkəsinin çıxarlarını pragmatik ağılla və təcrübəsi ilə dəqiqliklə hesablayan bir liderdir.
Prezident İlham Əliyev Ulundərin məzarlığına əşrəf qoydu. Prezident İlham Əliyev ailəziləri Ulu Öndərin ömürgün yoldaşı, görkəmli oftalmoloq akademik Zərifə Əliyevanın məzarını ziyarət etdilər. Görkəmli dövlət xadimi Əziz Əliyevin və görkəmli həkim Tamirlan Əliyevin də məzarları ziyarət olundu.
Azərbaycanın dövlət və hökumət rəsmiləri ümummilli liderin məzarını ziyarət etdilər. Ulu öndərin xatirəsinə dərin ehtiramlarını bildirdilər.